Bakıda fəaliyyət göstərən avtobuslara müşahidə və nömrə tanıma sistemləri quraşdırılır. Həmin cihazlar vasitəsilə avtobus zolaqlarına daxil olan avtomobillər qeydə alınacaq və cərimə tətbiq olunacaq. Bu barədə Daxili İşlər Nazirliyi məlumat yayıb. Məlumatda deyilir ki, paytaxtın avtobus zolaqlarına qanunsuz daxil olan avtomobillər ictimai nəqliyyatın fasiləsiz hərəkətində ləngimələr, süni tıxaclar və maniyələr yaradır. Bildirilir ki, şəhər sakinlərini narahat edən bu halların qarşısının alınması istiqamətində Daxili İşlər Nazirliyi tərəfindən tədbirlər görülür. Xüsusilə avtobuslarda zolağa qanunsuz daxil olan avtomobillərə qarşı qanuni tədbirlər görülməsi üçün texniki avadanlıqlar tətbiq olunacaq. Daxili İşlər, Rəqəmsal İnkişaf və Rabitə Nazirlikləri ilə birgə avtobuslarda pilot qaydasında müşahidə və nömrə tanıma sistemləri quraşdırılır. Bununla yanaşı, Daxili İşlər Nazirliyi tərəfindən seçilmiş stasionar nöqtələr müvafiq avadanlıqlarla təsis edilir. Yeni sistemin qurulmasında məqsəd şəhər sakinlərinin ictimai nəqliyyatda fasiləsiz hərəkətini təmin etməkdir deyə məlumatda qeyd olunur.